Bəzən insanlar qidalanmaq üçün ət alarkən onun halal və yaxud haram olduğunu müəyyən etməkdə bir sıra çətinliklər çəkirdilər. Ancaq bu gündən etibarən bu çətinlik olmayacaq. Çünki yeni standart qəbul olunub və standarta əsasən Azərbaycanda müsəlmanlar üçün halal və halal olmayan heyvanların siyahısı açıqlanıb. Siyahıda göstərilir ki, mal, qoyun, keçi, dəvə, toyuq, qaz, ördək və hind toyuğu kimi əhəlləşdirilmiş heyvanlar halaldır. Eyni zamanda maral, antilop, dağ keçisi kimi yırtıcı olmayan vəhşi heyvanlar, göyərçin, sərçə, bildirçin, sığırçın və dəvəquşu kimi quşlar halaldır. Bu heyvanlardan əldə edilən süd və süd məhsulları, yumurta və yumurta məhsulları da halaldır. Su heyvanlarına gəlincə isə pulcuqlu balıq növləri, krevet, yəni xırda dəniz xərçəngi, pulcuqlu balığın kürüsü və ondan alınan məhsullar halaldır. Eyni zamanda balıq kimi kəsilməyə ehtiyacı olmayan heyvanların kürüsü və onlardan alınan məhsullar istehlak üçün zərərsizsə bu da halaldır. Arıların bitkilərdən yığaraq ifraz etdikləri və insan sağlamlığının zərəri olmayan arıçılıq məmulatları da halaldır. Balın içindən çıxan bal arısının hissələri və qarşısı alınmayan digər parçalar da halaldır. Halal olmayan heyvanları gəldikdə isə Allahın adı anılmadan kəsilmiş heyvanlar, ha belə donuz, it və oxşar növlər, ölmüş heyvanlar, ayı, fil, meymun, pişik, sincab, kaftar, köstəbək, dələ, timsah ətlərini yemək haramdır. Bununla yanaşı, qırğı, şahin, qartal, kərkəs, quzğun, qarğa, çalağan, bayquş kimi yırtıcı quşlar, sıçovul, çayan, əqrəb, ilan, vəhşi arılar, sıçan, İlbiz, böcək və bənzəri heyvanlar halal sayılmır.